bir anda gözümün qabağında heç nə eləyəmədim əslində. Artıq yəni bəlkə də bezmişəm ona görə xoşum gəlmir. Qışqıra-qışqıra gəldim dostlarımın yanına, sevindim. Hər şey zordur, hər şey yaxşıdır. Çox sağ olun hər şeyə görə. Adım, soyadım Şahin Tağzadə, 22 yaşım var, Bakıdan olmuşam. Saçlarımın rəngi qəhvəyi, sarıya çalan, gözlərimin rəngi qəhvəyi, boyum 1.72, çəkim 70 kilo. Sevdiyim yemək çoxdur, aş, dolma, kebab, arada döner. Sevmədiyim yemək borş, badımcan çıxırtması. Sevmədiyim yemək yəndə elə bil ki, yəni ac olsam da sadəcə yəni mədəm doysun da, yəni nəsə geçsin içəri. Yəni bəyənmirəm də, yəni məcburi olaraq, yəni hə yeyim bunu mədəm doysun. Sadəcə boş qalmasın, amma həzz almıram da yəni bu şeydə məcbur olaraq. Sevindiyim hadisə hal-hazırda ağlıma bir hadisə gəldi. Qabiliyyət imtahanı vaxtı idi. Siyahıda ən axırıncı idim, nəsə oturdum, bütün uşaqlar hamısı girdi, imtahanı verdi. İndi eləsi olurdu, sevinirdi, çıxırdı. Dostlarım da var idi aralarında. Nəsə eləsi olurdu, ağlayırdı, çıxırdı. Mən Cənnət Səlimovan qrupuna düşmüşdüm. Nəsə girdim içəri, ən axırıncı adam idim və Şəfiqə Məmmədova da yuxarıda imtahanda idi. Və elə oldu ki, həmin moment, həmin an Şəfiqə xanım düşdü aşağı. Və mən dedim ki, artıq mən kəsildim də, yəni Şəfiqə xanımdan çoxsa kəsilirdi. Nəsə mən keçdim, imtahana elə oldu ki, girən kimi necə oldusa mənim ağlımda mahnılar falan, şeir zad var idi, bir anlıq yadımdan çıxdı. Nəsə elə oldu, yola verdim, bir 10 dəqiqə çəkdi qabiliyyət imtahanı. Mən dedim ki, yox, artıq mən kəsildim, yəni bura qədər imiş də, çıxdım, dedilər çıx bayırda gözdə. Nəsə, amma ki, mən çıxandan sonra verdilər əlimə kağızı, yox, gördüm ki, keçmişəm. Daha sonra sentyabrın 15-i, nəsə, ilk gün idi, kurs rəhbərimiz Yaqut xanım danışdı, dedi ki, biz səni kəsmək istəyirdik, amma ki, Şəfiqə xanım gəldi, dedi ki, yox, kəsməyin bu uşaq, o keçsin, nəsə, bu uşaqda nəsə var falan. Yəni ki, sevindirici hadisə oldu ki, yəni Şəfiqə xanım gəldi, mən əslində elə bilirdim ki, kəsəcək məni, amma ki, elə oldu ki, gəldi, yəni mən onun sayəsində keçdim. Heç nə, bu arada dostlarım gözləyirdi, heç nə, qışqıra-qışqıra gəldim dostlarımın yanına, sevindim, sadəcə təbrik elədilər, bir-birimiz təbrik elədik, sevindi, yəni bu qədər. Kədərləndiyim hadisə, heç bir hadisə indi gəldi ağlıma, onu istəyirəm danışım. Elə Nərimanov tərəflərdə idim, sadəcə yolda balaca bir uşaq var idi, düz yolun ortasında. Bir anda gözümün qabağında heç nə eləyəmədim əslində, gecə idi mən görəndə artıq maşın gəldi, vurdu uşağı və uşaq yerindəcə keçindi və mən çox pis oldum ona müdaxilə eləyə bilmədiyimə görə. Yəni, indiyə qədər ağlımda qalıb o hadisə. Onu belə yəni, çox pis olmuşdum həmin gün. Nəyə ən çox əsəbləşirəm? Əslində, elə də çox əsəbləşən adam deyiləm. Yəni, hər bir xırda şeyə əsəbləşmirəm. Amma ki, belə də mən sadəcə qıcıqlandıran bir şey olanda əsəbləşirəm. Nəsə, kimsə mənim bilə-bilə, mənim, necə deyim, əksimə nəsə bir iş görsə, yəni nəsə desə, onda əsəbləşirəm. Bir istədiyim bir şey həmin an olmayanda əsəbləşirəm, yəni. Nədən qorxuram? Düzdür, əvvəllər qaranlıqdan falan qorxurdum, ya belə, necə deyim, ruhlar falan belə şeylərlə maraqlanırdım. O uşaq vaxtı qorxurdum, amma indi artıq yəni, elə şeylərdən qorxmuram. Qorxduğum bir şey də yoxdur, sadəcə qorxu filmlərinə baxanda qorxuram. O da ani bir şey olandı, yəni belə qorxduğum bir şey yoxdur. Tüm uşaqlardan, açığı deyim, çoxdan oynamışam, valla nə yalan deyim, replikalar yadımda qalmayıb. Sevdiyim film janrı, daha çox qorxu filmini sevirəm. Dramı çox sevmirəm, yəni oturum. Çox təsir eləyən, necə deyim, hekayəsi gözəl olan daha çox dram. Belə ancaq sevgi, romantika falan belə şeylər artıb, yəni bəlkə də bezmişəm, ona görə xoşum gəlmir. Daha çox qorxu filmdən, qorxu janrından xoşum gəlir. Ən sevdiyim aktyor
O sözü, sualı əslində sevmirəm, yəni ən sevdiyim falan şeyi, ən sevdiyim, yəni elə bir şey yoxdur da, hansı aktör, məsələn, indi hansı filmdə gözəl obraz yarada bilər, o an üçün ən gözəl aktör ola bilər, amma 2 il sonra başqası ola bilər. Amma ki, çoxdur əslində, yəni ən sevdiyim aktör yox, öz işini yəni, gözəl bacaran çox aktör var, sadəcə ağlımda olanlar, standart yani aktörler var da Leonardo DiCaprio'du ya da düşen belə rejissorlardan Tarantino'du, onun filmlerini sevirəm. Daha çok qanlı falan olur ona göre. Belə de Robert De Niro sevirəm, yani o əjdahadır. Sonra Jack Nicholson, o da əjdaha, yani daha çok yaşlı olan aktörler bu, yani sənətdə öz sözünü demiş aktörler daha çok. Yəni belə Lord ilə desək qocalar daha çox. Yerlilərdən Sənan Əlləzdir. Yəni mən özüm də oynamışam ondan. Yəni çox gözəl. Yəni, elə səhnələr olub ki, hətta aparıb məni özü ilə, yəni bacarmamışam belə deyək. Yəni o özü, yəni bağlayıb ört basdır eləyib. Həm də ki özü də çox gözəl aktyorluq qabiliyyəti var. Sənan Əlləz, Hikmət Rəhimov çox gözəl aktyordur. Yəqin Pərdə filmindən çox baxıb. Qorqud da, Taliyə Yüzbəyov, yəni necə deyim, Ziya Ağa, yəni yerlilərdən elə necə deyim, yenilər də elə ki çox yəni istedadlı, bacarılı çox insanlar var. Bəlkə də indi yadıma düşməyənlər də var çoxu. Yadımda qalmır əslində, sadəcə filmlər yadımdadır. Replikalar, abi, əzbərliyim, yadımda çalım, elə şey yox. Sadəcə baxıram və ləzzət edir mənə. Yadımda əzbərləməyə çalışmıram istənilən şeylər. Yəni, baxım, bu yadımda saxlayım, onu təkrarlayayım. Mən ümumiyyətlə kimsə təkrarlamağı xoşlamıram. Sadəcə bəyəndiyim filmlər var və hansı ki filmlər, onlardan baxıb həmin aktorların oyununu bəyənmişəm. Yəni, belə. Mən daha çox, necə deyim, dramı sevməsəm də daha çox daha tez kövrələ bilirəm. Bəlkə də mən öz xasiyyətimə görə də kövrək adamam, tez kövrəlirəm, tez özümdən çıxıram və rahat əsəbləşə də bilirəm. Yəni elə janrda, elə tipli səhnələri və yaxud film, seriallarda yəni oynaya bilərəm o tip obrazlar. Buraqın təəssüratlarım çox yaxşı. Yəni hələ tam tanış olmamışam, indi birazdan çıxıb tanış olacağam ətraflı. Hər şey zordur, hər şey yaxşıdır. Çox sağ olun hər şeyə görə. Dəvətinizə görə təşəkkür edirəm. Sağ olun.